Hayat edilik habere geçmezden önce kanala abone olup like edersiniz. Azərbaycanda xüsusi karantin rejiminin müddəti uzadılıb. Nazirlər Kabinetinin qərarına əsasən koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti 2023-cü il 1 mart saat 6:00-dək uzadılıb. Xatırladaq ki, COVID-19 pandemiyası ilə mübarizədə müxtəlif ölkələrin təcrübəsini nəzərə alaraq koronavirus infeksiyasının ölkədə yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə sanitariya-epidemioloji salamatlıq haqqında qanunun 25-ci maddəsinə əsasən Azərbaycanda 24 mart 2020-ci il saat 00:00-dan etibarən xüsusi karantin rejimi elan edilib.